Psixoterapiya haqqında mif və yaxud da həqiqət ikinci hissə. Başqa mif ondan ibarətdir ki, insanlarda belə bir təsəvvür var ki, əgər mən psixoterapiya keçsəm, o zaman başqası mən istədiyim kimi davranacaq, mən onlara idarə edə biləcəm, mən onlara təsir edə biləcəm, ətrafım nə cürsə dəyişəcək. Burada mif ondan ibarətdir ki, yox, ətrafındakılar dəyişməyəcək. Dəyişən insanın özü olur. Bəs ətrafındakilərlə ünsiyyətdə nə dəyişir? Sən anlayırsan ki, başqası hansısa xarakterə sahibdir, hansısa xüsusiyyətə sahibdir və sən onu dəyişə bilməzsən. Və sən nə edirsən? Sən onu görəndə artıq bu səni daxilən narahat etmir. Sən anlayırsan ki, bu insan budur və o heç vaxt dəyişməyəcək. Ya onu qəbullanmağı seçirsən, əgər o sənin üçün həqiqətən də önəmlidirsə, və sən qəbul edirsən ki, bu insan belə, onu dəyişməyə çalışmırsan, onu dəyərsizləşdirmirsən. Ola bilsin ki, valideynlə olan ünsiyyətdə sən nə cürsə incinə bilərsən. Ancaq bu artıq səni əvvəlki kimi, uşaq vaxtı kimi incitmir. Sən artıq onu bir yetişkin kimi qəbul etməyə başlayırsan və anlayırsan ki, o da ideal deyil və onun da nə cür xüsusiyyəti var. Bu artıq səni dərin yaralamır. Bundan başqa, bu sənə imkan verir ki, dəyərsizləşdirmə gördüyün, incindiyin, özünü pis hiss elədiyin münasibətdən çıxa biləsən, yox deyə biləsən və daha sağlam münasibət qura biləsən. Ona görə də insanın ətrafı yox, insanın özü dəyişir, reaksiyaları dəyişir. Buna əsasən də ətrafında ona dəyər verən insanları seçir, özünə uyğun olan insanları seçir. Dəyişə bilməyəcəyi, ona dəyərli olan insanları isə olduğu kimi qəbul etməyə başlayır.